14-cü əsrin sonlarında dünyanı lərzəyə gətirən Əmir Teymur Qafqaza hücum edir. Güclü müqavimətə rast gələn Əmir özünün ən yaxşı sərkərdələrini göndərsə də yerlilərin müqavimətini qıra bilmir. Öz gözəlliyi və igidliyi ilə seçilən Pəri adlı qız da döyüşənlər arasında idi. Belə döyüşlərdən birində Pəri Teymurun ən sevimli sərkərdəsini öldürür. Bundan bərk qəzəblənən Əmir Teymur Pəriyə xəbər göndərir ki, təslim olsun. Hətta ona evlilik təklifi də edir. Pəri cavabında deyir, düşmənə təslim olmaqdansa ölüm yaxşıdır. Döyüşə-döyüşə qalaya çıxan Pərinin gücü tükənir və özünü qaladan atır. Əmir Teymur bir daha Qafqaza hücum etmir. İndi biz Bakıdan 450 kilometrlik məsafədə Azərbaycanın şimal-qərbində Böyük Qafqaz Sıra dağlarının cənub yamacında, Qızıl Güllər diyarında, dünyanın ən gözəl qoxulu tütününə sahib, qadınları ən az kişiləri qədər döyüşkən olan bir məkandayıq. Yerli sakinlərə görə Zaqatala Zəki talası deməkdir. Deyilənə görə Zəkəriyyə adlı şəxs sıx meşəni qıraraq yer açıb və özünə burada ev tikib. Ürəyim yurdum, sən döyünən qəlbim ruhum, Azərbaycan. Bundan sonra Zəkəri tala Zakir tala kimi tanınmağa başlayıb və zaman keçdikcə Zaqatala olub. Mənim, ah dumanlı dağlarım mənim, Azərbaycan. Başqa mənbələrə görə isə Zaqatala adı Sakatala, yəni Sak düzü adının dəyişmiş versiyasıdır. Eramızdan əvvəl 7-ci əsrin əvvəllərində Kimmer-Skit dalğaları ilə ön Asiyaya düşmüş Sak tayfalarının adından götürülür. Şəhər geniş turizm imkanlarına malik olsa da, burada cəmi bir otel və 4 motel fəaliyyət göstərir. İqtisadiyyatının əsasını fındıqçılıq və tütünçülük, kənd təsərrüfatı mallarının emalı təşkil edir. Yaşa var ol hər zaman Azərbaycan. Şəhərin ən unikal xüsusiyyəti isə burada çoxlu sayda məscidlərin, kilsələrin və digər məbədlərin olmasıdır. Görəsən, dünyada elə bir şəhər varmı ki, kiçik bir ərazidə 20-yə yaxın az saylı xalq yaşasın? Məncə yoxdur. Saxurlar Azərbaycanın Qax, Zaqatala və Balakən şəhərlərində yaşayırlar. Bu xalqın özünə məxsus dili və adət-ənənəsi var. Ən məşhur xüsusiyyətləri isə yüksək dərəcədə qonaqpərvər və döyüşkən ruhlu olmasıdır. Tarixin müxtəlif dövrlərində işğalçılara qarşı mərdliklə döyüşən xalqın indiki taleyinə də başqa sınaqlar düşüb. Onların yaşadıkları kəndlər əsasən dağlıq ərazilərdədir. Mərkəzdən kəndlərə gedən yollar xüsusilə qışda və yazda keçilməz olur. Bəzi kəndlərdə hələ də qaz və işıq yoxdur. İndi biz bu kəndlərdən birinə, Qalal kəndinə gedirik. Gülzar nənə! Gəlmişəm sizi görməyə. Qonaq qəbul edirsiniz. Birinci xoş gəldiniz. Xoş gördük. Gülzar nənə 50 ildən artıqdır həyat yoldaşı ilə bu kənddə yaşayır. Həyatımda ilk dəfə idi Saxurların evində olurdum. Sürgülü Saxurların milli yeməyidir. Bu yeməkdən də ilk dəfə dadırdım və çox xoşuma gəlmişdi.
İmamı qalxır. Saxur dilində danışdıqlarından heç nə başa düşməsəm də özümü evin sakini qədər doğma və rahat hiss elədim. Kənd isə müharibədən sonraki xarabalığı xatırlatdı mənə. Cəmi 6 ailə yaşayır. Elektrik və internet olmadığına görə sakinlər bir-biri ilə ancaq canlı ünsiyyət qura bilir. Bu kəndi mərkəzlə birləşdirən yeganə vasitə həftədə bir dəfə ora gedən mini avtobuslardır. Qalal kəndində məscidə gəlmişik. Üzərində yazı var, amma oxumaq çox çətindir. Abidə dövlət tərəfindən qorunur, amma necə qorunursa artıq yazını güclə oxuduq. Qarışıq duyğularla qayıdıram kənddən. Dağılmış məscid, sahibsiz evlər və uşaqsız küçələri Allaha və günəşin mərhəmətinə əmanət edib kənddən çıxıram. Zaqatalanın tarixi ta eramızdan əvvəl 3-cü minilliyə qayıdır. İndi biz həmin tarixin izlərinə gəlmişik. Qafqaz Albaniyasının möhtəşəm memarlıq əsərlərindən birini görürük indi. Cüdürlü binə məbədi meşənin tam ortasında tikilib. Məbəd Qafqaz Albaniyasına xas olan tikillərdən biridir. Təəssüf ki, bu məbəd haqqında geniş məlumata rast gələ bilmədik. Tikili həm işğalçılar tərəfindən, həm də yerli sakinlər tərəfindən dağıdılıb. Özündə tarixin müxtəlif dövrlərinin xatirəsini saxlayan bu möhtəşəm abidənin xüsusi himayəyə və tədqiqata ehtiyacı var. Deməli, məbəddən uzaqlaşdıqca bax belə ətrafında qalıqları var. Xeyli uzaqlaşırıq, amma yenə də görürsünüz eyni qalıqlar burada da var. Deməli, bu deməkdir ki, məbəd böyük kompleks olub. Dağılıb, ətrafda izlərini görmək olur o dağıntının. Sovet dövrü ədəbiyyatından bizə təlqin olunan qılınc müsəlman ifadəsini xatırlayıram. İndi gördüyünüz bina İslamın bu coğrafiyaya gəlməsindən çox-çox əvvələ aid olsa da, İslamdan sonra dağıdılmayıb. Eyni ərazidə bir-birinə çox yaxınlıqda həm kilsə, həm məscid var. Çoxlarının barbar adlandırdığı səhra ərəblərinin İslama yad olan ibadət yerlərinə belə münasibəti bizə çox şey öyrədir. Bu, şəhərdəki abidələrə ögey münasibət bəsləyən məsul qurumlar üçün ən samballı, utandırıcı fakt ola bilər. İndi Zaqatalanın Mamruq kəndindəyik.
Kilsənin lap yanındakı tikili məscid kimi istifadə olunsa da, əslində İslamdan öncə tikilib. Bunu məscidin son imamı Hacı Mahmudun nəvəsi deyir. Doğrudan da binanın strukturu məscidi xatırlatmır. Tikilinin quruluşundan bəlli olur ki, müdafiə xarakterli binadır. Məscidə aid detallarsa sonradan əlavə edilib. Nəvəsinin dediyinə görə bu məsciddə son namaz 1930-cu ildə qılınıb. Rusların işğalından sonra Azərbaycanın digər bölgələrində olduğu kimi burada da İslami qaydalar qadağan edilib. Vaxtın azlığı və yolların çətinliyi digər kəndlərə səfərimizi təxirə saldı. Bu, həm də növbəti səfərimiz üçün olduqca xoş zərurət yaradırdı. Zaqatala tarixi və təbiəti sevən turistlər üçün nadir nüsxə olacaq şəhərlərdən biridir. Bəs bu şəhər dünyaya açılmağa və xarici qonaqları qəbul etməyə hazırdırmı?